Üst şüşəniz çatlayıbsa, iHelp-ə müraciət edin. Apple Watch 4 44 millimetrlik ağıllı saatda görüntü və sensor funksiyaları işləyir, amma şüşə ciddi zədə alıb. Tam ekranı dəyişməyə ehtiyac yoxdur. Yalnız üst şüşəni dəyişmək kifayətdir. Bu əməliyyat sadə görünə bilər. Əslində Apple Watch-un quruluşu çox incə və mürəkkəbdir. Əvvəlcə cihaz diqqətlə qızdırılır. Köhnə şüşə zədələnmədən ayrılır. Daha sonra alt qatlar yoxlanılır. Alet və sensor hissə zərər görməyib. Ekran clean roomda xüsusi işıqla təmizlənir və toz belə qalmadan yeni üst şüşə montaj edilir. Ən sonda cihaz test edilir. Sensor və görüntü funksiyaları yoxlanılır. Apple Watch yenidən əvvəlki parlaqlığına qovuşur və istifadəyə hazır vəziyyətdə gətirilir. Sizin hər hansısa bir cihazınızda üst şüşə çatlayıbsa, şərhə plus qoyun. Biz cavablayarıq.